Gel belə bir şey deyim. Bax size, mən sizi utsam, əgər sizi utsam yarışda, bu da indi burada da iqrada. Size axırda bir dənə hədiyyə düzəldəcəm. Ama o hədiyyəni indən belə 100 ildə keçsə, 200 ildə keçsə, size elə bir hədiyyə heç kim vermiyibdi. İndən belə de heç kim verənməz. Yəni ilk o hədiyyəni size verən mən olacağım. O ne hediyedir? Razısınız? Yani elə bir dənə kiçik hədiyyə düzəldəcəm burada canlı yayımda əl işiyle, öz əl qabiliyyətimle. Yani onu sizə indən belə 1000 ildə keçsə, milyonun pulu olan da olsa o hədiyyəni sizə heç kim verənməz. O yani mən sizə bir Göyçaylı Çingiz Pəhlivan adından sizin için bir dənə kiçik hədiyyə düzəldəcəm. Aa, ne güzel. Ha, onlar kim yok diyor ki? Hediye kim yok diyor ki? Mən Belə hediye. de haçansa ürəyiniz istəsə, haçansa rastlaşarıq hardasa. Nədir həyatdır, Azərbaycandır, balaca yerdir. Mənə deyən kimi onu sizə canlı gözünün qabağına düzəldib hədiyyə eləyərəm. Yaxşı, düzəldiyini baxım. Yo, nədir, udsam da, udsam da, udandan sonra adamın motivasiyası ölür axı. Sən məndən yaxşı bilərsən. Valla uduzmak istedim bu oyun. Çünkü hediye edeceğim bana Çingiz Bey. Samet Bey çok sağ olun. Zülfikarım teşekkür, çok sağ olun. Çingiz Bey bana hediye eləmək istiyor. Uşaqlar ona göre uduzak bu oyun. Mənim de maraqlıdır ki orada Günev ne düzəldi. hanım, Göyçay'da olmuşsunuz. Göyçay'a gelmişsiniz siz. Olmuşam. Ha, lab yaxşı. Mən Göyçay'da qalam. Göyçay'ın Potu kəndində qalam. Ne? Pəhlivanam. Yəni pəhlivanlıq elə. Mənim de YouTube kanalım var. Elə belə yolu düşsə elə Çingiz Pəhlivan yazarsınız. Görün nə tər xaliqələr yaradırıq biz. Öz Maşallah. sənətimizdə. Düzdür. Bu pəhlivan sənətində təzəyəm. Yəni 2 il yarımdır bu sənətdə. Amma yani 2 il yarım olmana bakmayarak yani az da olsa böyük xaliqələr eləyirik. Maşallah olsun, maşallah. İçim ben Maşallah gününüz olsun. Beşinlerin suyundan kan kaynıyor, başlıyor, pehlivanı veriyor. Herkese selam. Neyse. Monoban family. Ha, belli belli. Şaka yakışıyor. Sağ ol. Sen necesin? Lanuş geldi bu yüzden. Uşaqlar bu pehlivanımız utsun. Canlı efirde bak mənim için hediye hazır. Yani. Xatika çok sağ ol canım, çok sağ ol. Gerek ne var acaba? Gerek ne var acaba? Deməli Günev xanım, bak şey utsam da udusam da düzəldəcəm. Bak bu Tamam. mismardır. Mismar bilirsiniz de nədir? Tikinti materialıdır. Yani bu ilə taxtadır. Bu 200'lük mismardır. Yani 20 santı 6 qalınlığında. Bu mismardan mən düzəldən qaydada. Bak burada incəlik var. Bak 200'lük mismar göstərirəm. Bak diqqətlə bak. Gördün? Ay sağ Bunu ol. götürürük bu şəkildə. Bak belə. Ve bunu götürürük bu şekilde. Baba böyle. Gördünüz? Bunu eğirem bu kaydada. Bunu ayağıma, belime, böyle kıçıma, böyle söykemekten yok. Bak iyi minim ben düzelden kayda. Bak böyle mümkün değil de sen kimse böyle bir şey düzelsin. Baba bak. Bunu böyle eğri. Baba fikir ver. Gördün? Bunu da buradan götürürük. Uşaklar 200 değil Gördün. mi? 100 değil mi Baba ismara eğilir? baba. Evet. Sen için bir tane ürek. Ne terdi? Ay ya ne geçeydi? Bu ele bele bir şey değil ha Günel Han. Bu ekskluzifti. Yani bu şekilde bu mümkün değil de. Yani bu milyardtı, trilyardtı. Bu mümkün değil de. Bunun adı Çingiz Pehlivan Azerbaycan'da düzeltti. Can, çok sağ ol. Teşekkür ederim. Siz de sağ olun. Teşekkür ederim. Çok sağ olun Cüneyt Hanım. Minnettarım. Aşağıda görürsen. Ama düzünü de ondan ki mesela düzeltmişsen burada. Ama düzünü de. Yo, düzeltmeyene düzeltmişim ama bunu neter diyeyim, xətrin çok istediğim insanlara düzeldirem. Esas izleyicilerime düzeldirem. Benim en Aha. çok istediğim izleyicilerim. Çünkü mənim gücümün çoxalma səbəbi də mənim izləyicilərimdir, mənim dəyər verən insanlardır. Bir də kimi çox istəyirəmsə ona düzəldirəm də, həmin adamlara düzəldirəm. Amma bu ekskluziv bir şeydir də, yəni tez düzəltdim amma çox buna qeyri-adi güc lazımdır.
Təbii. Çox sağ ol. Halal olsun. Çox sağ ol. Sağ olun. Hardansa görüşsək inşallah da. İndi məclisdə olar, toyda olar. Siz mənə yaxınlaşın. Sizin üçün onu canlı düzəldərəm. Can, çok sağ ol. Yaxşı. Sağ olun, sağ olun. Çox sağ olun siz də. Təşəkkürlər. Sağ ol. Təbriklər. Sağ olun. Sağ olun dostlar. Mən dəstək oldunuz, utduq.